Salam, bu videoda sizə paltar rutinimdən danışmaq istəyirəm. İlk öncə hansı yuyucu vasitələrdən istifadə edirəm, onu göstərim. Uşaqların paltarları üçün uşaq istinyən təmizləyicisinin tozundan istifadə edirəm. Gel və ya toz fərq etməz, hər ikisi ilə də istədiyim nəticəni əldə edirəm. Digər bütün paltarlarda, yataq dəstləri, mebel, hamam və s. istifadə etdiyim dəsmallarda isə Persil Color gel və Vaşkonikdən istifadə edirəm. Ağ paltarlarda ləkə çıxarmaq üçün W5-in, rəngli paltarlarda isə Fabric'in spreyindən və Vanishing gel və tozundan istifadə edirəm. Hər üçünün də istifadəsində sadəcə olaraq ləkənin üzərinə gəzdirirəm və gözləyirəm. Vanishing toz olanını isə su ilə qarışdırıb edirəm. Həmçinin yumşaldıcılardan da Fabric'dən istifadə edirəm. Əlavə olaraq da yeni sınadığım Casino'nun şaftalı qoxulu olan yumşaldıcısıdır. Paltar yuyan maşının təmizliyini isə 3 aydan bir edirəm. Bu barədə kanalımda videom var. İzləmək istəsəniz, Rutinlər adlı playlistdən tapa bilərsiniz. Paltarları çalışıram gündə bir dəfə və ya bir gündən bir yum. Belə olduqda həm bir dəfəyə fərqli yumalı paltarlar yığılmır, həm də növbəti dəfəyə paltarlar quruyur. Səhər yuyulacaq olan paltarları axşamdan hazır qoyuram ki, səhər birbaşa paltar yuyana qoyum. Paltara ləkə düşəndə isə dərhal çıxardıb ləkə çıxarıcını tökürəm və ayrıca qaba qoyuram. Daha sonra isə digər paltarlarla yuyuram. Uşaqların paltarlarını bu rejimle yuyuram və 30 dərəcə ilə. Bu çox uzun proqram olduğuna görə isə onu ən sürətli yumaya qoyuram. Paltarları sərəndə isə əsasən də corabları cüt sərirəm ki, quruyub yerini yığanda daha tez tapım. Bəzi paltarları ehtiyac olduqda asılqan ilə asıram. Sadəcə olaraq asılqan üst hissəsi mütləq düz olmalıdır. Çünki paltarların çiyin hissəsində yeri qala bilər. Paltarlar quruduqda isə onları şkafa nə şəkildə qoyacağımsa o şəkildə qatlayıb səbətə qoyuram. Daha sonra isə bir dəfəlik yerinə yığıram. Çox vaxt paltarları quruyan kimi ütüləyirəm, az belə olsa. Məsələn də uşaqların paltarları, çünki uşaqlara tez-tez təmiz paltar lazım olur və əgər hər hansısa yeri və ya düyməsi sökülübsə, tikirəm. Və son olaraq mətbəx, hamam və digər otaqlarda istifadə etdiyim dəsmallar. İstifadə etdiklərimin hamısını hamam otağındakı vedrəyə qoyuram, əvvəlcə əldə yuyuram, daha sonra isə paltar yuyan maşını atıram. Əsasən də döşəmə, hamam otağı və mətbəxdə istifadə etdiklərimi. Videonu izləyən hər kəsə təşəkkürlər. Yeni videoda görüşənə dək. Sağ olun.